Ermənistanda parlamentin müxalif Ermənistan və şərəf duyuran fraksiyaların təşkilatçılığı ilə aksiya keçirilib. Aksiya İrəvandakı Azadlıq və Fransa meydanlarında keçirilib. Aksiya iştirakçıları Ermənistan Nikolsuz, Nikol Satqındır, Ermənistan Qalx və s. kimi şüarlar səsləndiriblər. Aksiyanın bəyanatı da olub. Bəyanatda əsasən Qarabağı yenidən iddialar əksini tapıb, Qarabağın Azərbaycanın tərkibində heç bir statuslu olmamasına xüsusi vurğu edilib. Mitingdə çıxış edənlər də nəyin bahasına olursa olsun deyə yenə müharibəyə çağırış ediblər. Qeyd edək ki, Ermənistan Başnaziri Nikol Paşinyan Brüsselə 2 günlük səfərə yola düşüb. Bu barədə məlumatı Ermənistan hökuməti yayıb. Sabah Azərbaycan Prezidenti İlham Əliyevin Paşinyan və Avropa Şurası rəhbəri Şarl Mişellə görüşü gözlənilir.